Ticaret ve yaş obyektlerinde ödenişler zamanı tutulan əlavə dəyər vergisini geri qaytarmaq artık mümkün olacak. Qeyd edeyim ki, müştəriyə qaytarılan məbləğ nağdsız ödenişler zamanı 15%, nağdla ödeniş zamanı isə 10% həcmində olacak. Müxtəlif qərərlərində, ticaret obyektlərində, mağazalarda, supermarketlərdə, xidmət obyektlərində yeni nəsil nəzarət kassa aparatlarının quraşdırılması ilə yanaşı artıq 24 dekabr 2022-ci il tarixdən etibarən vətəndaşlara ƏDV-nin bir hissəsinin geri qaytarılması prosesinə start verilmişdir. Bununla bağlı olaraq həmin obyektlərdə müəyyən maarifləndirici məlumatlar da yerləşdirilibdir ki, vətəndaş həmin mağazanın əlavə dəyər vergisi olduğunu müəyyən etsin və alışverişini həmin mağazalardan etməklə ƏDV-nin bir hissəsini geri qazanmış olsun. ƏDV-nin geri qazanılması ilə bağlı öncəliklə qeyd etməliyim ki, vətəndaşlar www.ədvgeral.az portalından şəxsiyyət vəsiqəsinin fiil nömrəsi, doğum tarixi və mobil nömrəsi ilə qeydiyyatdan keçməlidir. Bundan sonra həmin portalda vətəndaşın şəxs kabineti yaradılır, şəxs kabinetdə isə virtual pul kisəsi formalaşdırılır. Hansı ki, vətəndaşın ödədikləri ƏDV-dən geri aldığı hissəsi həmin pul qabına yığışır və vətəndaş həmin pul qabından istifadə etməklə ödənişlərini ölkə daxili digər kartlara, rabitə xidmətlərinin ödənilməsinə, cərimələrə, sosial sığorta və digər ödənişlərə yönləndirə bilir. Mən çeklərin oxudulması haqqında məlumat vermək istəyirəm. Nəzarət kassa aparatının çeki vətəndaşa təqdim olunduğu tarixdən etibarən 90 gün ərzində vətəndaş həmin qəbzi portaldan qeydiyyatdan keçirdə bilər. Hansı ki, vətəndaş qəbzi aldıqdan sonra portaldan qeydiyyatdan keçdiyi andan etibarən həmin geri ödəniləcək ƏDV məbləği gözləmə rejimində olur və 30 gündən sonra həmin məbləğ qeyd etdiyim kimi vətəndaşın şəxsi kabinetindəki virtual pul kisəsinə oturur və vətəndaş bir daha ondan qeyd etdiyim kimi istifadə edə bilir. Bir məsələni də diqqətinizə çatdırmaq istəyirəm ki, yeni nəsil nəzarət kassa aparatlarının çekləri təqdim edilən zaman həmin çeklərin aşağı hissəsində vətəndaşın ümumi ödədiyi məbləğ və ondan aşağı hissədə həmin deyək ki, alış-verişin və yaxud da ki, göstərilən xidmətin ƏDV-si göstərilir və həmin ƏDV-nin göstərilmiş hissəsindən faiz nisbətlə vətəndaşa ƏDV geri qaytarılır. Yəni bunu sadə misalla desək, 100 manatlıq alış-veriş edən bir vətəndaşımızın ƏDV-si 15 manat 25 qəpik həcmində hesablanır ki, ortalama bunun da nağdsız qaydada ödənildiyi üçün qaytarılacaq məbləğ həmin məbləğin 15%-i, nağd qaydada ödənilmişdirsə, həmin məbləğin 10% məbləğində həmin vətəndaşa ƏDV geri al layihə çərçivəsində geri qaytarılacaqdır. Vətəndaşların diqqətinə çatdırmaq istəyirəm ki, bəzi hallarda ƏDV geri al layihə çərçivəsində vətəndaşlara ƏDV-nin bir hissəsi geri qaytarılmır. Hansı ki, yanacaq doldurma məntəqələrində neft qazı və məhsulların satışı ilə bağlı və avtomobillərin alışı ilə bağlı ödənilən ƏDV-lər geri qaytarılmır. Bununla yanaşı tütündür, spirtli içkilərdir, bu kimi məhsullara görə ödənilən ƏDV geri qaytarılması nəzərdə tutulmur. Bəs ƏDV-nin geri qaytarılması ilə bağlı problemlər yaranarsa vətəndaşlar nə etməlidir? ƏDV-nin geri qaytarılması ilə bağlı hər hansı bir problem yaranarsa vətəndaşlar dövlət vergi xidmətinə müraciət edə bilərlər. Kartla da istifadə edəcəm, nağdı da alacağım, aktivdir, bəli, istifadə eləməyi bacarır. Nağdçıvan təzə gəlibdir, ya hamı ondan istifadə edir, xeyirlidir. Necə istifadə edirsiniz? Yəqin ki, QR kodu. QR kodu tuturum belə kağızda, onu oxuduram. Yəni xeyirlidir. ƏDV-dən istifadə edirsiniz? Xeyir. Nə olduğunu bilirsiniz? Əlbəttə bilirəm, amma istifadə edəm də. ƏDV-dən hələ vurdurmamışam çəki. Vurdurandan sonra yəqin istifadə edəcəkdir inşallah. Məlumatınız var da, nə olduğunu bilirsiniz? Hə, hə. Hal-hazırda indi bilmirik. Əvvəllər yox idi burada, indi bilmirik. Olsa istifadə edəcəyik.